əyləncəli, musiqili, sənət dolu bir veriliş. Jalə Vaqif qızının təqdimatında Bakının səsi. Salam, axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Yenidən sizin qarşınızdayıq Bakının səsi ilə birlikdə. Bugün də bir-birindən maraqlı, gözəl musiqilərlə sizin zövqlərinizi oxşayacaq. Miri Dağlı adı ilə tanınan Mirağa Həsənovu sizə təqdim etmək istəyirəm. Onu da qeyd edim ki, çox gözəl şanson musiqilərini ifa edir. Xoş gördük sizi, axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, çox sağ olun, dəvət elədiniz bu günlərim. Xoş gündə. İnşallah, siz də çox sağ olun, dəvətimizi qəbul etdiniz. İlk öncə onu deyim ki, Azərbaycana xoş gəlmişsiniz, Bakımıza xoş gəlmişsiniz. Necədir Bakını? Bakı super, Bakı günü gündən qoyub gözəl. Qoyub getdiyiniz kimidir? Ondan da gözəl. Gözəl, əla, hər şey çiçəklənir, Bakımız günü gündən gözəlləşir. Bax, dediniz ki, bilirik ki, siz şanson musiqilərini daha gözəl ifadə edirsiniz. Bax, nədən yarandı sizdə sırf şanson musiqini ifa etmək? Yəni, bu musiqiçilər tərəfindən gələn bir həvəsdir, yoxsa ki, sənətkarlardan bəhrələnmək? Ümumiyyətcə, belə musiqi kimsə əgər nəsə ifa eləmək istəyirsə, öz səsinə söykənir, səsinin potensialına söykənir, ifa eləməlidir, belə bir şey var. Deməli, səsimin tembri şansona yaxın olduğu üçün daha çox şansona üstünlük deyirəm. Miri bəy, bugünkü gün estradamızda, səhnəmizdə adlarını çəkə biləcəyiniz əminliklə şanson ifaçıları, yəni biz bildiyimizə görə Eyyub Yaqubov var, yəni bir çoxları var. Yəni ilk öncə şanson deyəndə ağla gələn ilk isim Eyyub Yaqubovdur. Yəni siz də onun çox gözəl, əzizin musiqisini çox gözəl tərzdə ifa etmişsiniz. Və siz hansılardan daha çox onların ifa etdiyi şanson musiqi sizə xoş gəlir, dinlərkən zövq alırsınız? Nazım müəllim, faytonçu Nazım kimi, şifari kimi tanıdığımız, Röya xanım bugünkü gündə Teymur Əmrah şanson musiqilərinə müraciət edir. Teymur Əmrah da ustad sənətkardır, bu tanınmaz faktdır. Onun yanında kimlər bəhrələnib, kimlər ondan qidalanıb, faydalanıb, şükür Allah, hamısı da öndədir, vaxtadır. Çünki böyük məktəbdir, Teymur Əmrah məktəbi, çox böyük məktəb. Savad, yəni hər sözün deyir. İstər oxu dərzində, istər dərs verməyində, Savad öz sözün deyir. Belə, Allah rəhmət eləsin, aramızda olmayan sənətkarlar da var, şanson ifa edirlər, Mirzə Babayev. Gəni-gəni rəhmət eləsin. Bəli, misal üçün vurgulamaq olar. Bir çoxları var, misal, dünyasını dəyişiblər. Şanson sözünün mənası belə bir şeydir. Düz söz, düz ifadə, nə varsa düzgün, onu çatdırır insanlara. Düzgün. Orada məzəli söhbət də ola bilər, bağməzə də ola bilər, ciddi ola bilər, qeyri-ciddi ola bilər. Sevgidən də ola bilər, orada nə varsa düzgünündür. Şanson sözü. Düzgün söz, düzgün ifadə var, ondan danışırsan, ondan deyirsən. Şanson bu deməkdir. Bəzən insanlar bilmir, şanson deyəndə elə sırf rus musiqilərini düşünürlər dərhal. Şanson sözü öz italyan sözüdür. Bugünkü gün ümumiyyətlə verilişimiz musiqili olduğuna görə daha çox musiqiyə yer vermək istəyirik ki, tamaşaçılarımız da dincəlsinlər. İstərdim bilim birinci mahnımız hansı mahnı olacaq? Birinci mahnımız... Öz dostlarımız, elə ətrafımız, elə siz də o ətrafın içində elə əzizim musibisi olsun. Artıq bu mahnı belə deyək də, bütün cavan, qoca, yaş fərqi məhdudiyyəti olmadan hamının qəlbində kim o mahnını eşidirsə, anında zümzüməyə başlayır. O musiqinin də belə deyək, sözləri Orxan Mürvətli, gənc. Sənət adamıdır, sənət oxuyandır da, gözəl oxuyur. Orxan Mürvətli, musiqisi Züqar Mirzəyevə aiddir. Çox gözəl musiqidir və seçimlərini də düzgün ediblər, musiqini kimə təqdim ediblər, kim ortalığa, xalqa sevdirə bilər bunu, belə bir şey var. Məhsuldur da, bu məhsulu xalqa çatdırmaq keyfiyyətli şəkildə. Seçimini də düzgün ediblər ki, ey müəllim oxuyur, onun var olsun. Buyurun, dinləyirik sizi çox böyük məmnuniyyətlə.
inşallah.
sizi. Derdi gemi başımdan attım ezizi. Yıkına gelme için, üzünü görme için. Tek seni fikirleşip yattım ezizi. Yıkına gelme için, üzünü görme için. Tek seni fikirleşip yattım ezizim. Tek seni fikirleşip yattım ezizim. Tek seni fikirleşip yattım ezizim. Gülarem benim, canım ciğerim. Onu görmesen ağlayak gülerim. Anam gülarem benim, canım ciğerim. Onu görmesen ağlayar yüreğim. Dilim yok, valla yok. Sen gibi bülbül olmaz. Dilim yok, güzellikte gülareme çatan olmaz. Dilim yok, valla yok. Sen gibi bülbül olmaz. Dilim yok, güzellikte gülareme çatan olmaz. Yeah.
Çox gözəl, çox gözəl, çox gözəl. Təşəkkür edirik bir daha bu cür gözəl musiqiyə görə. Miri bəy, bugünkü gün musiqimiz, bu bayağı musiqilər deyək, bəstəkarı məlum olmayan musiqilər deyək, sözlərin heç bir məna kəsb etmədiyi musiqilər deyək, mahnılar deyək. Bax, bunlarla bağlı fikirləriniz nədir? Bu bir faciədir. Bir faciədir. Hər də mənə deyirlər ki, necə oldu sən? Yəni, mən ümumiyyətcə ritmi qutarmışam gənc vaxtlarımda, yəni gənc vaxtlarımda. Zamanında mən nağara ilə, mən toylara nağara salan kimi getmişim, nağara ifadəçisi kimi getmişim. Sonradan sənətdən aralandım, bir balaca biznes düzdüm, qoşdum. Elə o ucubatdan da getdim, mən Rusiyada yaşadım. Elə həmin o biznesi orada davam elətdirdim və sənətimi də yönəldim ifa eləməyə. Yəni, dost tanış belə də özümüz üçün oturduq üzüm-üzümə falan. Belə alındı, sonra əslində mənim fikrim, planım da yox idi, heç belə oxuyan kimi. Həyatda kimsə mənə tanısın, gördüm ki, oxuya bilməyənlər oxuyur. Sonradan mən başladım oxumağa. Çox gözəl bir iş görmüşsünüz. Nə bilim, bilmirəm, hara qədər düzgündür, yaxşıdır. Çox gözəl. Acaba belə bir şey. Ancaq verdiyiniz sual çox bir faciəvi bir şeydir. Çünki Azərbaycanda elə sənətkarlar, elə bəstəkarlar, nə bilim, söz yazarlar. Niyə bilərik ki? Bu bayağı musiqilər bir az azalsın, yığışılsın. Ən azından cavanlarımız bunu dinləyir. Şahıxan, belə deyək də, o sizlərdən asıldı artıq. Valideynlərdən? Yox, yox, yox. Evdən söz yox, quruluş olmalıdır. Evdən indi valideyn nə bilir, uşaq yaxşı oxuyur, pis oxuyur, xaricdir, ritmi var, yoxdur. Hə, oxuyur, əlad buna bir kömək eləyir. Gəlib hara çıxır, çıxır efirə. Yəni, sizdən çox şey asılı. Sizlərdən çox şey asılı, belə bir şeylər var. Televiziya məkanında belə deyək. Bəli, bəli. Deyirlər ki, mənə niyə reklam eləmişsin? Deyirəm ki, neyirəm, xalq tanıyır, tanıyan var indi, sağ olsunlar, dəvət edirlər filan. Belə deyim də, Azərbaycanda mən az müddət. Dəvət edirlər, oraya filan məkanlara gedirəm. Onlar reklamı daha çox üstünlük verirlər, o bayağı oxuyanlar. Səsi yerində olmayanlar üstünlük verirlər reklama ki, tanısınlar, sima tanısın. Sonra da nə oxuyuram? Artıq fərqi yoxdur, hə. Sima tanır. Artıq qəbul olunur. Bəzən istəyirlər də, insanlarımız var, dostlar var. Misal üçün, kütlər istəyir ki, toyda o da görünsün, misal üçün. Və yaxud hansı bir şənlikdə o da görünsün. Sima tanını, baxın, ona görə o yüzdən dəvət də alırlar və belə. Bu şeylər də onlara bəh-bəh verir, yəni onlar da davam edirlər. Bu söhbətin əsnasında elə dediniz ki, Rusiya vilayətində uzun müddət yaşamışsınız. Bax, orada da toy məclislərində, şənliklərdə, konsertlərdə çox vaxt iştirak etmişsiniz, musiqilər ifa etmişsiniz. Bax, sizin üçün oradakı ilə Bakıdakının fərqi nədir? Tamaşaçı kütləsinin fərqi nədir? Dinləyici necədir? Belə deyək də, bir var sizin ətrafınızda yaşayan qohumlar, dost, tanış, bir də var sizdən kənar olan dost, tanış, qohum. Kənarda olan üçün çox darxırsınız. Həmçində onlar da darxırlar. Hər şey var, yaşayış var, misal üçün, iş, güc falan. Orada bir dənə musiqinin acıdırlar. Musiqi yerində kimi kövrəlir, kimi şənlənir, kimi falan belə də. Amma bildiyim qədərlə orada da şanson musiqiyə daha çox. Üstünlük verilir. Çox, çox. Çox, həddindən artıq. Çünki orada oturub şanson musiqiləri Rusda da çoxdur da, mən onları da ifa edirəm. Rusun özü də qulaq asır. Yəni ki, oturub diqqətlə qulaq asır. Çünki orada söz hökmüdardır. Şanson musiqilərində bayaq qeyd elədiyim kimi, orada söz hökmüdardır. Söz orada öndədir. Elə bir şey. Və cümlə, bir cümləyə qulaq asanda, görürsünüz ki, orada bir cümlədə elə böyük bir hekayə var orada. Misal üçün, bir şairimiz var, Namiq Qaraçıxurlu'nun bir qısa bir qəzəlin deyim mən sizə. Vaxt var idi bu dünyaya, gözüm düşmüşdü mənim, indi bu dünya düşüb gözümdən mənim. Görün, nə qədər bu özü bir hekayə deyir. Namiq Qaraçıxurlu dediniz, onunla çox gözəl bir duetinizi gördüm. Möhtəşəm alınmışdı mənə görə, yəni eyni səs tembri. Yəni, belə bir fikriniz yoxdur mu ki, Azərbaycanda duet necə olar sizcə? Duet? Məncə maraqlı alınar.
Azərbaycan ümumiyyətcə sənətkarlarla çoxdur sənətkarlarımız, dolu bir millətik, xalqıq biz. Çoxları var, sahib salsa, barmaq salsa, barmaq çatmaz ona. Allah kimi qismət eləyər indi. Yəni, mən gedim onların yanına çıxım da, belə deyək. Növbəti musiqimiz hansı olacaq? Növbəti musiqimiz Sarı Gəlin, ardınca da ritmik musiqi. Çox gözəl, buyurun, sizi dinləyirik. Kaçma benden, kaçma benden.
kadar yozma. Canlı musiqi ilə sizin zövqünüzü oxşayan gözəl bir məkan. Azadlıq metrosunun düz çıxışında yerləşən Cirə restoranı. Sizin hər birinizin yolunuzu gözləyirik. Gözəl, fərqli bir məkan. Cirə restoranı. Dostlarınızla, yaxınlarınızla, ailənizlə birlikdə hər zaman dincələ biləcəyiniz və Azərbaycanın mətbəxinin dadlı təamlarından dada biləcəyiniz gözəl bir məkan. Hər zaman xidmətinizdəyik. Buyurub gələ bilərsiniz. Çox sağ olun, təşəkkür edirik bu cür gözəl ifayə görə. Belə deyək, Azərbaycanda yox, Azərbaycandan kənarda da, dünyada deyərdim ki, bizim bu Sarı Gəlin şah əsərimizə hamı müraciət edir. Sarı Gəlin, bəli, şah əsərdir, ancaq belə deyək də, uşaqlar bizim sevincimizdir. Cücələrin musiqisi bilirsiniz ki, yəni hamımız o musiqilərə qulaq asasa, cücələrin musiqisi bütün dünyada səslənir. Və Brilliant xanımın ifa etdiyi bayatılar musiqisi, yəni fərqli bütün dünyada bəli, fərqli dillərdə ifa olunur, Sarı Gəlin də onun kimi, belə deyək. Yəni bir neçə musiqilər var elə, yəni dünyada sözün deyib, balaca bir milləti, balaca Azərbaycan, ancaq bir balaca musiqi ilə, 3 dəqiqəlik musiqi ilə.
dəri falanı hamısını ora, yəni qeyd eləmişəm. Allah rəhmət eləsin Nizami Rəmziyə. Nizami Rəmzi meyxana deyənlər içində savadlı meyxana deyən olub və ədəbiyyatı, tarixi bilib. O kişi bir yaxşı bir söz işlədi və həmin o sözün üstündə mən bu musiqini də Bakı bir üzüydür, qaşı dağlılardır, bakılıların sirdaşı dağlılardır. Belə bir ifadə işlədib, onlar uzun meyxana deyiblər. Mən o iki cümləni götürüb və onun üstündə Bakı kəndlərinin adlarını çəkib, həmin o Şah Beyt kimi də həmin o cümlələri istifadə etmişəm. Gəlsin bu musiqi bütün Bakı əhlinə və dağlılar üçün. Yəni, mütləqdir qeyd eləməliyəm, dağlıların içində yaxşı sənətkarlar var. Yəni, klarnet ifaçıları var, ritim ifaçıları var. Mən onları mütləqdir ki, qeyd eləməliyəm də. Hüseyin Ağa müəllim var, klarnet ifaçısıdır. Rafael Dağlı var. Rafael Dağlı Hüseyin Ağa müəllimində tələbəsi olub. Sonra ritimdən Valeh var, Valeh Məlikov var, Camal var, Camal Cəlilov. Yəni, bir neçələrin sahib salam oğlar, yəqin ki, üzürlə hesab edirlər mənə. Zaman o deyil, yəni, bütün verilişi. İnşallah bu musiqini də ifa edeyim sizlər üçün və bütün tamaşaçılar üçün. Buyurun, sizi dinləyirik. Dağlılardır, bu kentlerin sirdaşı dağlılardır. Bakı bir üzüldü.
yine dolanım. Dedim bir daha seni görerim, bir tine sererim hayalım. Dedim bir daha seni görerim, topuğu vurana yine dolanım. Dedim bir daha seni görerim, bir tine sererim hayalım. Çox sağ olun, təşəkkür edirik gözəl ifaya görə, gözəl musiqiyə görə. Artıq Bakıdasınız, dinləyiciləriniz burdadır, sizi sevənlər burdadır. Bax, qarşıda onları nə kimi yeniliklərlə sevindirmək istəyirsiniz? Yeni işlər, yeni planlar haqqında biraz. İnşallah belə planlar var ki, gələk öncədən deməyəsən də, onlar belə şeylər var. Yəqin gələcəkdə maraqlı musiqilərlə təəccübləndirər. Yəqin ki, bir müddətdən sonra, artıq kliplər çəkəndən sonra, mahnılar çox olandan sonra Bakıda konsert vermə ehtimalı olar. Mən elə gəlir ki, sizin zal doldurmaq qorxunuz olmamalıdır. Çünki sizin kimi gözəl, savadlı musiqini sevənlər çoxdur Bakıda. Çoxdur, düzdür. Əslində qorxmuram, prosta ehtiyat eləmək lazımdır. Hər şeydən ehtiyat eləmək lazımdır. Hansısa bir işi görəndə. Bu, hər şeydən öndə risk deyanır. İnsanın özündən də qabaqda risk deyanır. Yəni, risk eləməyi yaxşı şeydir və xoş deyirəm risk eləməyi. Ancaq ehtiyatda eləmək lazımdır, ehtiyatla. Yəni, belə. Bunu indi zaman görsədər, həm də bir yaxda bir yaxşı söz dediniz. Duet şəklində kimlə ifa eləmək, o özdə bir maraqlıdır. Gələcək planlarında yeniliklərdən biri də bu olacaq. Elə yeri, məqamı düşmüşsən deyim, bizim qrupun adı Bakının səsidir. Nə gözəl. Hə, təsadüf üst-üstə düşür. Çox gözəl. Qrupun adı Bakının səsidir. Bizim verilişimizin adı. Söz nəsil mənasında ya, bir təsadüf olur. Buyurun, dinləyirik sizi. Size bir dolar
benim dünyam, benim dünyam. Ben de size bir kulağım, benim dünyam, benim dünyam. Kardeş olsa ya koca eşya, ne kal ne de yakın düşer. Bir ömrüm günüm güzel eşya, benim dünyam, benim dünyam. Ömrüm günüm güzel eşya, benim dünyam, benim dünyam. Söz alemi, benim dünyam, benim dünyam. Nizamini, öz alemi, Nesimini, yüz alemi, Fizulini, söz alemi, benim dünyam. Dünyam, benim dünyam. Bilerinde meyit olacağım. Geldi gitti koca heyyan. Bilerinde meyit olacağım. Koca heyyan, ben de sizden yana. Benim dünyam, benim dünyam. Ben de sizden yana. Benim dünyam, benim dünyam. Benim dünyam. Çok sağ olun yeniden bu cür güzel ifaya görə. Allah Nisa xanıma da buradan can sağlığı diləyirik. Var olsun o cür güzel sənətkarımız. Toxunulmaz şəxsə toxunmaq olmaz ifadəsi var.
yasa o günleri. Orduna yanan ben olmamışam. Ben esretini çok çekmişem. Sensiz darıkan ben olmamışam. Sensizler kal, ben olmuşum. Her bilme oldu yine, ne sözüm değilse bil bilen yine. Her bilme oldu yine, ne sözüm değilse bil bilen yine. Darıkıram, darıkmışam, darıkacağım sensiz yine. Sağ olun. Yəqin ki, verilişimizi izləyirlər və sizin bu ifanızı çox bəyənəcəklər. Bir daha qeyd edirəm, Allah qapılarını açsın. Amin. Biz də Allahdan diləyirik ki, Allah amin. Heç bir evladın gözü ata üçün, baba üçün, əmi üçün, qardaş üçün gözü yolda qalmasın. Amin. Və belə bir sual vermək istərdim sizə sonda. Verilişimiz xoşunuza gəldimi? Verilişimiz haqqında təəssüratlarınız? Vaxtı necə keçdiyini düzdür bilmədik, amma yenə də. Belə deyək də, veriliş o zaman maraqlı olur ki, orada maraqlı suallar olur. Maraqlı suallar olanda veriliş də maraqlı olur və baxımı da sayda çox olur. Yəni o suallar siz verirsinizsə, deməli, veriliş maraqlıdırsa, verilişin içində nə var? Hər şey maraqlıdır, insanlarından tutmuş, avadanlığına qədər maraqlıdır. Təşəkkür edirəm sizə, dəvətimizi qəbul etdiyinizə görə. Sizi Bakıdan getmənizi qətiyyən istəmirik. İnşallah hələ buradayam da sizlərinə. Burada qalın. Hələ ki sizlərinə. Çox sağ olun. Və sonda istərdik ki, bizim verilişimizin adı ilə adı eyni olan Bakının Səsi qrupunuzun bütün heyətini bizə təqdim edəsiniz. Adam böyükdən başlayaq da, belə deyək. Saksafonda Hörmət müəllimdir. Akordeonda Mahirdir, nağarada Eldardır, udarniklərdir, belə deyək, Cəmaldır, qoşa nağarada Raufdur, səs operatorumuz Emindir və klavişda Rəşaddır. Yəni bu heyətlə çalışıram və bizim qrupun adı Bakının Səsi, üst-üstəniz üçün. Təşəkkür edirəm. Və mən sizin qrupa, sizin komandaya təşəkkür edirəm. Başda Ağa-Ağayev olmaq şərti ilə Eminə və Elgünə, xüsusi olaraq sizə, Şahilə xanım, çox sağ olun verdiyiniz gözəl suallara görə. Çox maraqlı suallardır. Veriliş ola bilər, ola bilər hansısa reytingdə olsun veriliş, amma suallar olmaz. İnsanı tərpətməlidir sözü var da, bəli. Bəli, çox sağ olun hər şeyə görə. Mən öz komandamız adına, qrupumuz adından sizə təşəkkür edirik, var olasınız. Təşəkkür edirik. Sağ olun. Bakının Səsi hər zaman yaşayacaq. Amin. Bəli.
Faytonda əziz tamaşaçılar, çox sağ olun ki, bizi izlədiniz və bu cür gözəl şəraiti bizə yaratdığına görə Cirə restoranının rəhbərliyinə, kollektivinə dərin təşəkkürümüzü bildiririk. Miri bəy, sonuncu musiqimiz haqqında biraz bizi məlumatlandırardınız. Sonuncu musiqi şanson ifasını, yəni rus dilində də çox musiqilər olduğu üçün rus dilində bir iki musiqi ifa edəcəm. İnşallah qulaq asarsınız, yəqin bəyənərsiniz. Çox sağ olun, bir daha təşəkkür edirik və dinləyirik sizi. Sonda demək istərdim ki, bütün tamaşaçılarımıza, bizi izləyənlərin hər birinə təşəkkürümüzü bildiririk. Və Cirə restoranının kollektivinə, rəhbərliyinə yenə də təşəkkürümüzü bildiririk ki, bu cür gözəl məkanda bizə belə bir rahat ortam yaratdılar. Çox sağ olsunlar, təşəkkür edirik, minnətdarıq. Və hər həftənin cümə günləri 21:00-da bizi izləməyi unutmursunuz. Çünki sizin evlərinizin qonağı oluruq, sizin zövqünüzü oxşuyuruq gözəl musiqilərimizlə, Azərbaycanın gözəl musiqiləri ilə, ifaçıları ilə birlikdə. Və yenə təkrar edirəm, hər həftənin 5-ci günü 21:00-da bizi izləməyi unutmayın. Çox sağ olun, təşəkkür edirik. Tamaşaçılarımız və izləyicilərimiz, hər axşam canlı musiqi ilə sizin zövqünüzü oxşayan gözəl bir məkan. Azadlıq metrosunun düz çıxışında yerləşən Cirə restoranı. Sizin hər birinizin yolunuzu gözləyirik. Gözəl, fərqli bir məkan, Cirə restoranı. Dostlarınızla, yaxınlarınızla, ailənizlə birlikdə hər zaman dincələ biləcəyiniz və Azərbaycanın mətbəxinin dadlı təamlarından dada biləcəyiniz gözəl bir məkan. Hər zaman xidmətinizdəyik. Buyurub gələ bilərsiniz. Пройдет раз ворочей, и вместе с огрешей, что девушка что-то любимой, с той девушкой ушла, с той девушкой пришла, забыть ее не хватит сил. Ай-яй-яй. Владимирский централ, ведь и сильный, и там мыслительство немерно лежит на сердце тяжкий груз. Владимирский централ, ведь и сильный, хотя я банковал, жизнь отменена, но не очко обычно будет, а когеноцы. Там, куда
окном, братва, брата не на танка, и все, что не долга, мое весна. Я радуюсь, что здесь хоть это дома есть, как мне твоя любовь нужна. Владимирский централ, эти середины, это вам из Кириллиса немерно лежит на сердце тяжкий груз. Владимирский централ, эти середины, хотя я банковал, жизнь отведена, но не очко обычно губит, а кодироваться. Обычно будет от 11.